Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Məlum olduğu kimi, Nazirlər Kabinetinin xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasının ərazisində fəaliyyət göstərən təhsil müəssisələrinin fəaliyyətinin təşkili ilə bağlı əlavə tədbirlər barədə qərarına və Təhsil Nazirliyinin müvafiq əmrinə əsasən fevralın 1-dən ölkə üzrə ümumi təhsil müəssisələrində karantin rejiminin qaydalarına əməl edilməklə ənənəvi tədris mərhələli şəkildə qismən bərpa edilib. Təhsil Nazirliyindən APA-ya verilən məlumata görə mövcud pandemiya şəraiti ilə əlaqədar olaraq növbəti həftədən etibarən tədrisin təşkili ilə bağlı yeni normaların tətbiqi planlaşdırılır. Belə ki, aprelin 5-dən Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonunun ümumi təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin distant formada təşkili nəzərdə tutulur. Digər şəhər və rayonlarda isə tədris sanitar gigiyenik tələblərə əməl edilməklə qismən əyani formada davam etdiriləcək. Məlumat üçün bildiririk ki, distant tədris zamanı dərslər virtual məktəb, eləcə də digər onlayn platformalar üzərindən keçirilə bilər. Həmçinin şagirdlərə dərs vaxtı teledərslərini izləmək tövsiyə olunur. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalanabilirsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.